Sabahınız xeyir olsun, dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. Artıq bu töhfəni də müharibəsə başlayan şəhid ailələrimizin qapısını döyüb, bütün şəhidlərin nəvələrini sizlərə tanıtmağa çalışıyoruz. Dəyərli qardaşımızın, hemen qardaşlarımızın, gəlin, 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 və biz də özümüzə bir yarışa yedik ki, dəyərli anamızın yarıq olaq, ailəmizin yarıq olaq. Allah sizlərə səbir olsun, sizlərə səbir diləmək olsun, görünüzdən ki, qədər istəyirdi, az da olsa bugün sizin dərdinizə olaq, sizin yarınızda olaq. Başınız hər zamanınızı olsun, sizlə ucaq, ucaq, ucaq olsun, hər həqsində bir hükədlə. Seni seçendiren bu desem ben sana söylüyor. Elimle göre vatandaşlar olduğunu. Çünkü aklımda Ali Kamaklar'ında Yani,